Nadir Xan Azərbaycanda Səfəvi hakimiyyətini bərpa etdikdən sonra da xalqın güzəranı yaxşılaşmır. Hərbi xərcləri ödəmək üçün külli miqdarda vəsaitə ehtiyacı olan Nadir Xan yeni vergi siyasəti yeritmək qərarına gəlir. Ancaq uzun sürən dağıdıcı müharibələr nəticəsində iqtisadiyyatı dağılmış Azərbaycanda əhalinin vergiləri vermək imkanı olmur. Nadir Xan ölkənin sosial, iqtisadi və siyasi vəziyyətinin ağırlığını, xalqın Səfəvi sülaləsinin idarə üsulundan narazılığını hiss edərək yeni bir tarixi addım atır. Şah 3. Abbasın qəfil ölümündən istifadə edərək 1736-cı ilin martında Muğanda, Suqovuşan adlı yerdə qurultay çağırır. Bu qurultayda Nadir Xan Səfəvilər sülaləsinin hakimiyyətinə son qoyulduğunu elan edir. Qurultay iştirakçıları Nadiri şah seçirlər. Nadirin şah seçilməsindən narazı olan Ziyadoğlu kimi tanınan Gəncə bəylərbəyi, Habelə Qarabağın 32-lər, Kəbirli və Cavanşir tayfalarının başçıları ailələri ilə birlikdə Xorasana sürgün edilirlər. Qazax, Şəmşəddil və Borçalı mahalları Kartli hakiminin tabiliyinə verilir. Nadir şah yalnız ona sadiq qalan feodalları öz yerində saxlayır. Yeni vəzifələri yaxın adamlarına tapşırır. Yüksək vəzifələrə çəkilənlər içərisində Əfşar Türk tayfasından olanlara üstünlük verilir. Nadir Şah, Şirvan, Qarabağ, Çuxursət və Təbriz bəylər bəyliklərini Azərbaycan adı altında vahid inzibati bölgədə birləşdirir. Bölgənin mərkəzi Təbriz, hakimi isə Nadir Şahın qardaşı İbrahim Xan olur. İranda hakimiyyətin mənşəcə Azərbaycan türklərindən olan Əfşarların əlinə keçməsi mütərəqqi hadisə idi. Eyni zamanda Nadir Şahın hakimiyyətdə olduğu 1736-1747-ci illərdə ölkədə ara müharibələrinə son qoyulur. Mərkəzi hakimiyyətə tabi olmayan feodalların müqaviməti qırılır. Nadir Şah vergi toplanması işini qaydaya salmaq üçün vəzifə bölgüsü aparır və güclü nəzarət nəticəsində gəlirlər xeyli artır. Nəticədə xalqdan toplanmış vergilər birbaşa xəzinəyə daxil olur, vəsait isə əsasən ordunun saxlanmasına xərclənir. Bu siyasət iri feodalların iqtisadi cəhətdən sarsılması ilə nəticələndiyindən Nadirə qarşı onların böyük narazılığına səbəb olur. Ölkədə vergi və mükəlləfiyyətlərin artılması əhalinin güzəranına da pis təsir edir. Sadə xalq var yoxdan çıxır. Ümumiyyətlə, Nadir Şahın ölkədə həyata keçirdiyi siyasət 18-ci əsrin 30-40-cı illərində vəziyyəti kəskin şəkildə ağırlaşdırır. Təsərrüfat həyatı dağılmağa başlayır. Nəticədə ölkənin müxtəlif yerlərində əfşar idarə üsuluna qarşı üsyanlar dalğası başlayır. 1736-cı ilin yanvarında Şah 3. Abbas qəflətən vəfat etdi. Boş qalmış Səfəvi taxtacı üçün yeni varis müəyyənləşdirilməli idi. Dərbənd də daxil olmaqla bütün Dağıstanı tabi etmiş Nadir Xan, Səfəvi hakimiyyəti altında olan bütün torpaqların nüfuzlu başçılarına məktub göndərərək onları qurultaya dəvət etdi. Qurultayın keçirilməsi üçün yer də müəyyənləşdirilmişdi. Bu, Arazla Kürün birləşdiyi Muğan düzündə, el arasında Suqovuşan adlanan yer idi. Tezliklə Muğan düzü qonaqları qəbul etməyə başladı. Burada 100 min nəfər iştirak edirdi. 1736-cı il fevralın 13-də Nadirin göstərişi ilə carçılar belə bir fərmanı qonaqlara elan etdilər. Böyük xan hökm edir ki, bir-birinizlə məsləhətləşin, İran şahlığına, ölkənin sülh və əmniyyətini qorumağa, xalqın rifahını təmin etməyə daha layiq bildiyiniz hər kəsi seçin. Nümayəndələr yekdilliklə Nadirin namizədliyini irəli sürsələr də, xan razılıq vermədi. Ertəsi gün isə aşağıdakı şərtlərlə şahlığı qəbul edəcəyini bildirdi. 1. İkinci Təhmasib və övladları şah olmaq istəsələr, onları cəzalandırmaq əvəzinə müdafiə edənlər üçün ölüm hökmü veriləcəkdir. 2. Şiəliklə yanaşı, sünni məzhəbinə də hörmət ediləcəkdir. 3. Məndən sonra övladlarıma, ailəmə hörmət etməyə və onlara tabi olmağa and içməlisiniz. Bu şərtlərlə demək olar ki, hamı razılaşdı və bütün nümayəndə heyətlərinin başçıları onu imzalayaraq 35 mühürlə təsdiq etdilər. Yalnız Qarabağın Elat tayfalarının başçıları və Gəncə Ziyad oğluları hakimiyyətə Səfəvi xanəndanının nümayəndəsinin gətirilməsini tələb edərək sənədi imzalamadılar. Nadir sonralar onları şiddətli cəzalandırdı. Bu da səhv.
Əfşarlar dövlətinə qarşı ilk dəfə 1734-cü ildə ayağa qalxan Astaranın yoxsul kəndliləri olur. Bir qədər sonra Şəkinin Biləcik kəndinin əhalisi də üsyan edir. Nadir Şah 1735-ci ilin fevralında oraya böyük bir qoşunla yürüş edir və üsyançıların müqaviməti qırılır. Sonra Şəki və Ərəş istiqamətində cənuba doğru hərəkət edərək Şamaxıya çatır. Dərbəndə qədər olan ərazilər hakimiyyət əleyhinə olan qüvvələrdən təmizlənir. Nadir Şah 1737-ci ildə böyük bir ordu ilə Hindistan və Mərkəzi Asiyaya yürüş edir. Bundan istifadə edən Şimal-Qərb bölgəsinin əhalisi 1738-ci ildə silaha əl atır. Ən böyük üsyan Carda baş verir. Üsyanı yatırmaq üçün Nadir Şahın qardaşı, Azərbaycanın hakimi İbrahim Xan böyük ordu ilə oraya gedir. Şəki yaxınlığındakı Cənik dərəsində döyüş baş verir. Nadir Şahın ordusu darmadağın edilir və İbrahim Xan öldürülür. Üsyançılar o qədər qüvvətlənir ki, hətta 30-cu illərin sonunda bütün kərvan yollarını ələ keçirirlər. Sərdar Əmiraslan Xanın başçılığı ilə cara göndərilmiş qüvvələr də məğlub edilir. Yalnız 1739-cu ilin yayında Səfi Xanın başçılığı ilə Şirvana göndərilən qoşun üsyanı qismən yatırır. 18-ci əsrin 40-cı illərində mərkəzi hakimiyyətə qarşı üsyanlar o qədər qüvvətlənir ki, hətta üsyançılara qarşı yürüşə 1741-ci ilin yayında Nadir Şahın özü başçılıq etməyə məcbur olur. Amma Nadir Şahın şimal-şərq bölgəsində və Car vilayətində əhalinin müqaviməti tez bir zamanda qırmaq cəhdi baş tutmur. Nadir Şaha qarşı çıxışların içərisində özünə məxsus rol Şirvandakı üsyanlara və hərəkatlara məxsusdur. Çünki bu hərəkatların baş verməsinə təkcə xalqın narazılığı yox, həm də bir sıra xarici dövlətlərin planları da kifayət qədər təsir edir. 1743-cü ildə Şirvanda baş verən yeni hərəkatın əsl mahiyyəti aydın olur. Xarici dövlətlərin planları əsasında özlərini yalandan Səfəvi şahzadələri adlandırılan 1-ci və 2-ci Sam Mirzələr meydana çıxaraq hakimiyyətə iddialarını ortaya qoyurlar. Əfşar sülaləsinin hökmranlığından narazı olan sadə xalq, Səfəvi xanəndanını üstün tutaraq yalançı şahzadələri müdafiidir. Onların hakimiyyətə gələcəyi təqdirdə vəziyyətin yaxşılaşacağına inanmağa başlayır. Az keçmir ki, bəzi kiçik feodallar da şahzadələrə qoşulurlar. Bu işdə onlara Surxay xanın başçılıq etdiyi Dağıstan feodalları da yardım edirlər. Hərəkat əvvəlcə müvəffəqiyyət qazansa da, Nadirin sərkərdəlilik fəaliyyəti öz işini görür, üsyançı qüvvələr məqlubiyyətə uğradılır. Odur ki, Şirvan üsyanı yatırılsa da, ümumən Azərbaycanda xalq hərəkatı sarsılmır. Həmin dövrdə mərkəzi hakimiyyətə qarşı daha bir mübarizə ocağı Şəkidə közərdiyindən, Nadir Şah Osmanlı dövləti ilə müqavilə bağlayaraq Axal Sıxa, oradan da Axal Kələyə gedir. Burada ərzaq ehtiyatı topladıqdan sonra 1744-cü il noyabr ayının əvvəllərində Bərdəyə gəlir və qışı orada keçirməyə qərar verir. ...1743-1744-cü illərdə Şirvan, Şəki, Təbriz, Xoy və Salmasda yeni üsyanlar başlayır. Şəkidə mübarizə daha kəskin olur və özünə məxsus səciyyə daşıyır. Burada hakimlik edən Məlik Nəcəf xalqa əzab verməkdə, qəddarlıqda, vergiləri üç qat toplamaqda, topladığının çoxunu mənimsəməkdə digər hakimləri geridə qoyur. Səbri tükənmiş əhali 1741-ci ildə Nadir Şaha Məlik Nəcəfdən şikayət edir. Bu şikayəti nəticəsi olaraq Nadir Şah Şəki əyyanlarına özləri üçün vəkil seçmək hüququ verir. Şəkidə böyük nüfuza və hörmətə malik olan yerli feodallardan Hacı Çələbi Qurbanoğlu vəkil seçilir. O, bundan sonra Məlik Nəcəfin işinə qarışmağa, onun əleyhinə çıxmağa başlayır. Bundan qəzəblənən Məlik Nəcəf Şahın düşərgəsinə gedərək şikayət edir. Qəzəblənmiş Nadir Şah Hacı Çələbini hüzuruna çağırtdıraraq edam olunması barədə hökm verir. Hacı Çələbi ölüm qarşısında özünü mərd və dəyanətli aparır. Qorxub çəkinmədən hamının nifrətini qazanmış Məlik Nəcəfin pis əməllərini ifşa edərək şahı inandıra bilir.
Hacı Çələbi bu mərdliyinə və qorxmazlığına görə azad edilir və geniş səlahiyyətlər alır. Onun dar ağacı altındakı nitqi Nadir Şahı heyrətə gətirmişdi. O öz əmirlərinə müraciətlə deyir, mənim hüzurumda bir kimsənin həddi yoxdur ki, nəfəs çəkə. Nuxalı Çələbi cürət sahibiymiş ki, boğazında kəndir bu ərzləri mənə elədi. Heç sözündə yanılmadı. Əlbəttə, bundan bir xəta gələcək. Mənim zənnimcə xəta olmaz. Nadir Şahın dediyi düz çıxır. Şahın düşərgəsindən qayıdan Hacı Çələbi, Məlik Nəcəfin fəaliyyəti üzərində nəzarəti daha da artırır. Məlik Nəcəf də yenidən şaha şikayət edir. Nadir Şah Hacı Çələbini təkrar hüzuruna çağırır. Bu dəfə bağışlanmayacağını bilən Hacı Çələbi çağırışa getmir. 1743-cü ildə Əfşarlar əleyhinə ümumxalq hərəkatı Şirvanda daha da güclənir. Bu vəziyyət Şəki əhalisinin Əfşarların idarə üsuluna qarşı çıxışları üçün əlverişli şərait yaradır. Uzaq görən Hacı Çələbi başa düşür ki, Nadir Şah gec-tez Şəkiyə gələcəkdir. Ona görə də etibarlı adamlarını başına yığıb, Məlik Nəcəfin iqamətgahına hücuma keçərək onu öldürürlər. Hacı Çələbinin bu addımı Azərbaycanda mərkəzi hakimiyyətə və Əfşarlar xəyanandanına qarşı mübarizənin yeni mərhələsinin başlanğıcı olur. Hacı Çələbi 1743-cü ildə Şəki vilayətini müstəqil xanlıq, özünü isə xan elan edir. Bununla da Azərbaycanda kiçik feodal dövlətləri olan xanlıqlarının yaradılmasının əsası qoyulur. Təbii ki, Nadir Şah yaranmış vəziyyətlə barışmaq istəmir və 1744-cü ildə Şəki üzərinə yürüş edir. Hacı Çələbi isə Gələsən Görəsən qalasına çəkilərək müdafiə mövqeyini tutur. Nadir Şahın qoşunu Gələsən Görəsən qalasında ciddi müqavimətə rast gəldiyindən Bərdəyə çəkilməli olur. Şah bir qədər burada qaldıqdan sonra qoşunla Dərbəndə doğru irəliləyir. 1745-ci ilin yazında Nadirin qoşunu Ərəş istiqamətindən hərəkət edərək yenidən Gələsən Görəsən qalasına hücum edir. 5 ay mühasirədə qalan Gələsən Görəsən qalasında 1746-cı ildə ərzaq tükənir. Vəziyyətin ağırlaşdığını görən Hacı Çələbi, vəkil vəzifəsində qalmaq şərti ilə Nadir Şaha güzəştə gedərək onun hakimiyyətini tanımağa məcbur olur. Əslində bu, Hacı Çələbinin təslim olması yox, xalqı aclıqdan çıxarmaq üçün yeritdiyi siyasət idi. Nadir Şah, Şəki və Şirvanda geniş nüfuza malik olan Hacı Çələbidən istifadə etmək niyyəti olduğundan vəziyyətlə barışır. 1747-ci ildə Əfşarlar əleyhinə Şəkidə, Ərdəbil və Təbrizdə yeni üsyanlar baş verir. Lakin bu üsyanlar da nəticəsiz qalır. Bu dövrün isyanlarının səciyyəvi cəhəti onların çoxunun eyni vaxtda başlaması nəticəsində şah qoşununun parçalanmasına və maddi ehtiyatların tükənməsinə səbəb olmasıdır. Üsyanların əksəriyyətinin kör təbiiliyi onların taliyini əvvəlcədən həll edir. Üsyançıların öz məqsədlərinə çatmasını mümkünsüz edirdi. Bununla belə həmin üsyanların böyük tarixi əhəmiyyəti Azərbaycan və digər ölkələrdə azadlıq hərəkatının genişlənməsinə şərait yaratmasıdır. 1747-ci il iyunun 19-unda Nadir Şah sui-qəsd nəticəsində öldürülür. Onun yaratdığı dövlət